Kişidə də, qadında da qarın əgər piylənibsə, qarın çıxıb önə gəlibsə, bu zaman hansı orqanlar yoxlanmalıdır? Qarın piylənməsi metabolik sindromun əlamətidir. Metabolik sindrom, prediabet və diabet bu silsilə olaraq gedən xəstəliklərdir. Yəni biz metabolik sindromdan geri qayıda bilərik diabet olmamaq üçün. Amma metabolik sindromu, yəni biz iri qarını gördük, əşi hamı da belədir, qonşuda da belədir, atam da belə olub, belə deyib keçəriksə, zamanla bu qarın piylənməsi bizdə xronik olaraq şəkərli diabetə və şəkərli diabetin verdiyi ciddi fəsadlara, eləcə də ürək damar xəstəliklərinə gətirib çıxardacaqdır. Analiz olaraq ilk olaraq yoxlanması lazımdır. Yenə insulin dirənci, qan şəkər səviyyələri yoxlanmalıdır, xolesterin səviyyələri yoxlanmalıdır, qaraciyər sınaqları yoxlanmalıdır və pasientin buna uyğun olaraq həyat şəraiti və fiziki aktivliyi dəyişilməlidir və qida mədəniyyəti və qida rejimi dəyişilməlidir. Az yemək, daha çox hərəkət etməyə çalışmaq lazımdır. Amma burada bir nüans var. Mən onu hər zaman deməyə çalışıram insanlara ki, bir hormonal problem olan insana az ye və çox hərəkət elə deməyimiz ayağı sınmış birinə dur qaç deməyimizə bənzəyir. Yəni ayağı sınmış biri necə qaça bilmirsə, hormonal problemi olan da bunu bacarmır ki, bu belə yəni. Və bu zamanda endokrinoloqlar köməyə çatır ki, problem nədədir? O problemi həll edək ki, az yesin və çox hərəkət eləsin.